Azərbaycanın əməkdar mədəniyyət işçisi, tarix elmləri namizədi Kamil İbrahimov vəfat edib. Report xəbər verir ki, koronavirus infeksiyasına yoluxan Kamil İbrahimov müalicə aldığı xəstəxanada komaya düşüb. Bir neçə gün komada qalan Kamil İbrahimov 59 yaşında dünyasını dəyişib. Qeyd edək ki, Kamil İbrahimov 1962-ci ildə Bakıda ziyalı ailəsində anadan olub. Azərbaycanın görkəmli arxeologu, Bakı şəhər tarixinin tədqiqatçısı, Bakı arxeoloji ekspedisiyasının sabiq rəisi Fərhad İbrahimovun oğludur. Allah rəhmət eləsin.